Hazır Fekri Davaliyeci konuklarımız var. İlk defa güne doğru da hoş geldiniz. Sabahınız seyir olsun. Bayramınız mübarek olsun. Yeni verilişiniz uğurlu olsun. Çok sağ olun. Bir tanışalım eminim. Hayır bela birisi yeni mevzusunda yeni layihalar başlıyor ve daha bir seher efiri var. Seher seher böyle bir program takdim edeceğiz. Ele günü doğumunun ardınca. Sağolasından derhal sonra Elgiz Ekber, Erin Müneriyev ve bizim Gülara Hanım, Gülara Hanzade efirde olacaklar. Seher seher daha neden danışacaklarını bu şeyler? Bir şey olan emanetti ki hafta böyle bir şeydi. Bu böyle bir şeyle pazarın. Pazarsa yandı. Aslında böyle hesabedirik ki çok maraklı bir program olacak. Herhalde biz cehd edeceği, yerimizden teren edeceği ki insanların körünü okuyabilir. Ve işte belediyeyle bütün mevzuları toplayacak. Haftanın birinci gününden itibar edeceğiz. Haftanın beş gün. Yok aynı sesle dört gün. Ayın dördünden biz efirde olacağız. Ben de nöbet pazar ötesi. Nöbet pazar ötesi. Ve valla böyle bir çıkmasın. Neyse diyelim. Ben istemiyorum ki böyle öyle terlik gibi çıksın. Herhalde hesap edelim ki bu belirleş insanların dikkatini çekebilecek. Çünkü çok maraklı rubrikalar var. Haberler, müzakereler, eğlencə, ondan sonra mövzular, əlim əlmiyədir, yemək pişirmək. Hər şey var, hər şey, hər şey olacaq, hər şey olacaq. Düşündürəcək, küsürəcək. Və hesab edirəm ki, cəhd göstərək. Yaxşı kəfəl falan deyəm. Şükür zəhəm, yaxşı, yaxşı. Bir də həftə, həftə üçün. Saat üçün 5 gün. Deməli, saat 9.50-də başlayır, nə vaxt bitir? Saat üçün 1-də. 3 saat efendim. 3 saat. 3 saat. Tamam ki biri size gelip gelir. İnanırsınız ki ben diyelim ki 3 saat bizim için azdır. Yok biz de daha az edelim. Ben size de olur. Diyelim. 10 dakika biz de efendim. Ali Bey sizin için de ilk tecrübeli. Nece olacak? Nece düşünürsünüz? Aparıcı kimi değil mi? Ya ben aparıcı kimi benim. Aparıcım Ergiz. Benim de. Ben onunla sağ olsun. Bu ne dese ben onu. Yani ki aparıcı kısmında yani güya ki yani ikinci dereceli. Sen bak şu ikinci dereceli. Ben ikinci dereceli. Bu sohbetlerden yakin ki anlıyorsun ne kadar kanak olacak. Mesele orasından ki o kırgın gelmediğinden başlayın. Yok kırgın da öyle. Ay kurban olup sana bütün gün yedi koyunlular ben gibi dedi. Adam bütün gün adam ya. Zahmet olmasa. Say verin. Mışın say gibi. Bence horizon serdi. Zaten gelemsen. Tamaşaçılarımla çalışırım ki heç deyin izlenmiyor. Sözümüzü bu ama tam sebebi. Teklif olmadı ki böyle bir layihə olacak. Ben dedim bu Allah bir şeydir, mümkün olan bir şeydir. Çünkü Əlim Əlim çok emotional bir insandır. Bu heç kimə sir deyil. Ben emotional bir insan. Bu da insanlar bilir. Gülarım hanımdayım. Ben düz tanımırdım. Sonra biz tanış oldum. Ben dedim birisi. O da emotional. Burada kalmakallar olabilir. Ondan sonra bir efirdir. Necə olacaq, biz gələk hakim olaq, öz belə deyək, əsəblərimizə məsələ və ilaxır. Və mən əlim-əlimdən işləməyə başlayandan sonra, indi bir siz mənə deyirəm, deyirəm ki, əlim-əlim siz bu verilişindən daha dolarından tutun, inanın. Bilirsiniz, bu insan... Əlim-əlim, siz də qəfirlər rəhmət edə bilərəm. Allah'ın təşkilini. Bu insan şov biznesi çox gözəldir. Bu insan... Bütün bu əllərin fəaliyyətindən bələddir. Asaların azıqdan geçir. Yox, mən deməzdim. Bak, indi biz bir daha elə fikirləşir. Amma valla belə deyil. Əlim-əlimdən qorxmaq lazımdır. Valla, bak, indi o qədər bəzi... Görün statı, əlim-əlimdən qorxmaq lazımdır. Mən sizə deyil. Dam. Hə, o olmayacaq. Yəni ki, belə bizim qonaqlarımız istirahat eləməlidir. Bizim qonaqlarımız bizim verilişimizdən razı getməlidir. İstərlər sferan. İnsan olsun. Tək indi burada show business əhlini mən nəzərdə tuturam. İnsanlar bizə gülə-gülə gəlməlidir və gülə-gülə də verilmişlər.
işimizi tərk eləməlidirlər. Biz bax bu yöndə fəaliyyət göstərəcəyik. Hər şey yenə dedim olacaq. Müzakirələr, qalma-qallar da olacaq. Amma qədərində kimisə orada təqdir edəmək, kimisə orada pis vəziyyətə qoymaq. Şəxsən mən bunu əvvəlcədən deyirəm. İnsanlar nəzərinə çatdırıb belə bir şeyləri bizdən gözləməyib. Düzdür. Orada situasiyalar olacaq. Gözlənilməz anlar biz yaşayacağıq. İndi bilirsiniz, o qədər məsələlər var ki, mən tam olaraq mətbəxi açmaq istəmirəm də. Sürprizlər də qalsın. Tamaşaçılar baxsınlar, bu qədər mən. Bizim qaç gələmək. Bir qaç gələmək. Mən bütün bizim şov biznes əhlinə və yaxud da bizim gözəl sənətkarın qıraqlarımıza demək istəyirəm ki, siz məndən qorxmayın. Valla cədəmi görürüz, hamımızı öpüb yola salacaq. Əvvəlcə iyiləni vuracaq, sonra öpüb yola salacaq. Yaxşı mənadadır, hə, yaxşı mənadadır. Yox, müdür, o yerəm, çox sənədir, ağızı iyilə döyüm. İran bildirəcəm. Düz sözün demirsən. Misal üçün, farç yox. Sən açmadın da mətbəx. Yaxşı, yaxşı. Anonsunu istəyək ya. Anonsları da istəyək. Siz nərdən mənim burada xodum alın, ne? Boş bırakın. Siz tapşırmışam. Göstərin, anonsu göstərin. Görəcəksiniz ki, onların hətta bəziləri dünyada köçmüş hesab edirlər çox insanlar. Məsələn, bir sənətçi haqqında, sənətkar haqqında sənətçi demirəm. Ay, sənətçi haqqında. Nə pısıl deyilsən, sən tam şəhər. Ay, qulama deyil. Yetmiş sözü var, bir gün çayamı. Mən bu çaşqırım işte 74, 68 oldu. Olacaq, doyamın 20'si. Hələ olacaq, sən də olacaq. 50, sonra. Onlar bir evlidir zaman, mən qocaldırız, o sırada yaşlı. Bayram günüdür, mehriban olaq, çayımızı içək və musiqi ilə davam edək bəlkə. Kim oxuyacaq mən, yoxsa? Əlbəttə! Nəhayət ki, mənim öz sənətimə mənə imkan yaratmaq. Canlı oxuyacaq, yoxsa? Yox, canımı alıblar. Ağzı basılı yumruz, amma nəsə gəlməsə yoxdur səsə. Maraqlı səs gələn. Bu qədər səmimiyyətdir. Kafeydə zətdanlar. Deyən dəz bütün günü giysə kafeydə. Sən sən kafeydə ola, özü ki. Sen onun kaşın
gözəl bəstəkarımız Eldar Mansurovun sözləri, gözəl şairimiz Orta Bəzirovdur. Və bizim çox sevindiyiz. Damımız var, Əlbələ Gülərə, Əliyyəm, Əlbələ Gülərə, Əlbələ Gülərə, Əlbələ Gülərə, Əlbələ Gülərə, Əlbələ Gülərə, Əlbələ Gülərə, Çok güzel ve teşekkür ederim. Öyle bir şey yok mesela. Yani ben 70 yaşında sevgilidir. Yok. Yaşında fark var ki. Sevirem seni. Şükür Allah başta da bizde. Başta da. Biz şükürlüyüz. Neler çekildi, neler çekildi ya. Ama ben yine de değilim. Ama yaxşı olacak, maraqlı olacak. Yani en azından tamaşaçı darıxmayacak, ben böyle başa düştüm. Yani aslında böyle özünü tərifləmək kimi çıkmasın. Vallahi yani səhər səhər gün ortaya kadar, gün ortadan sonra akşama kadar izlemeye bundan maraqlı bir şey tapmıyorlar. Siz de bir söz yapalım. Yeni gelmişken, yürü de gözler. Çox maraqlı bir şovdur. Ölkənin və biz yəni ki iddialıyıq. Belə hesab edirik ki, bir növbəli tele şovsu olacaq. Düşünəcəksiniz, maarifləndirəcəyik, xəbərləri öyrənəcəyik, müzakirələrdə siz özünüz də iştirak edəcəksiniz. İnşallah. Ona görə bizdən sonra bizim verilişimiz başqa seçimlərlə davam edəcək. Bəli. Sabah saat 7:45-də yenə qurulacağıq. Ayıb belə. Sabah yox, sabah şənbə günüdür. Sabah yox. Pazar ertəsi ilə. Bizim bayramımız mübarək olsun. Bayramımız mübarək olsun. Bizim bayramımız mübarək olsun.